Mayın 28-dən iyunun 7-sinədək paytaxtımız atıcılıq üzrə Dünya Kubokuna ev sahibliyi edəcək. Yarış ərəfəsində media nümayəndələri hazırlıq prosesi ilə tanış olublar. Turnirin texniki direktoru Abdullah Alhamadi Dünya Kubokunun təşkili üçün paytaxtımızda ideal şəraitin yaradıldığını vurğulayıb. Yarışın hazırlıq prosesini yüksək qiymətləndirirəm. Turnirin Azərbaycanda keçirilməsi 2 il əvvəldən nəzərdə tutulsa da, pandemiya səbəbindən təxirə salınıb. Buna baxmayaraq, bu dəfəki yarışın maraqlı keçəcəyinə şübhə etmirəm. Onu da diqqətinizə çatdırmaq istəyirəm ki, Beynəlxalq Atıcılıq İdmanı Federasiyası dünyanın 66 ölkəsində fəaliyyət göstərir və qurumun 701 atleti var. Grand Prix olub Granada'da bizdə, təzəlicə qayıtdım. Orada bir növdə iştirak eləmişdim, qalib gəldim, birinci yer oldum. Məşhur idmançılar da var idi. İkinci yerə çıxan, məsələn, axırıncı olimpiyadada, Tokyo'da ikinci yer qazanmışdı olimpiyadada. Təəssüf ki, ikinci növdə iştirak eləyə bilmədim, çünki artıq Bakıda Dünya Kuboku başlamışdı. Danslar var bizdə, maşallah, çox gəşən kompleksimiz var, çox idmançılarımız var. Ona görə hər şanslar var ki, biz medal qazanaq bu yarışda. Qeyd edək ki, Beynəlxalq Atıcılıq İdmanı Federasiyasının Dünya Kubokunda idmançılar güllə və stend atıcılığının 15 olimpiya növündə mübarizə aparacaqlar. Mötəbər turnirdə 70-dən çox ölkədən 700-ə də idmançı iştirak edəcək. Əlavə edək ki, yarışın keçiriləcəyi Bakı Atıcılıq Mərkəzinin ərazisi 16 hektar sahəni əhatə edir. Bu idman qurğusu Avropanın ən yaxşı 4 mərkəzindən biri hesab olunur.